Davam edirik. Qarabağı tərk edərkən öz istəkləri ilə getdiklərini, xoş rəftarla qarşılaşdıqlarını deyən bəzi ermənilər sərhədin o tayında başqa fikirlər səsləndirirdilər. Gülüş doğuran bu mənzərə bizi təəccübləndirmirdi. Çünki dünyaya əzabkeş obrazında təqdim olunmağı hökumət səviyyəsində ən azından həyat amalı seçdiklərinə bələdik. Amma yalanlarını ifşa edən də elə onların arasından olanlardır. Ermənilərin etirafları Nərmin Kərmin reportajında. Nə Azərbaycan rəhbərliyi, hərbçiləri, nə də Azərbaycan polis bölmələrinin Qarabağdan erməni əhalisinin çıxarılmasında əli var. Onlar könüllü tərk ediblər. Bu Azərbaycan tərəfdən deyil, o zaman Qarabağa rəhbərliyi edən rejim tərəfindən irəli gəlib. Bunun qəsdən, məqsədyönlü şəkildə edildiyini düşünürəm. Bütün bunlar uzun müddət Qarabağda yaşamış Artur Ağacanovun etiraflarından da deyir, Qarabağ ermənilərini çətin vəziyyətə salan separatçı rejimdir. Əlbəttə onlar süquta uğradı. Bir qismi Azərbaycanda istintaq təcridxanasındadır. Bir qismi isə qaçdı. Qarabağ erməni separatçı rejiminin üzvlərini insan adlandırmaqda çətinlik çəkdiyini dilə gətirib. Mən Qarabağ ermənilərinə müraciət edirəm. Artıq siz günahkarların kimlər olduğunu bilirsiniz. Azərbaycan tərəfinin sizinlə rəftarını kanallar vasitəsilə də ötürdük. Onlar sizdən qalmağınızı xahiş edib. Sizi heç kəs qovmayıb. Günahkarın kim olduğunu artıq başa düşməlisiniz. Günahkar bu rejimin rəhbərliyidir. 33 il sizi aldadaraq bu vəziyyətə çatdırıblar. Azərbaycanın rəhbərliyi, prezidentinə inanıram. Onlar həqiqətən sizin Qarabağda öz doğma yurdlarınıza yaşadığınız Xankəndiyə qayıtmağınızı istəyirlər. Azərbaycan etnik təmizləmə aparsaydı erməniləri geri çağırmaq üçün portal istifadəyə verməzdi. Artur Ağacanov belə deyir. Azərbaycan lokal antiterror tədbirləri zamanı nəinki dinci əhaliyə toxunmaq, hətta əli silahlı insanları belə məhv etməyə qarşısına məqsəd qoymayıb. Bu fikirlər isə erməni siyasi fəal İşxan Verdiyanın etiraflarından bir sitatdır. Siyasi fəal antiterror tədbirləri zamanı dinci əhaliyə heç bir ziyan dəymədiyini bildirib. Məsələ ondadır ki, təkcə minimal sayda hərbiçilər ölüb. Əməliyyatlar zamanı əsir düşənlərin hamısı isə geri qaytarılıb. Bu, o qədər humanist və dürüst bir addımdır ki, burada hər hansı cinayət və ermənilərə qarşı qəddar münasibətdən danışmaq yerisiz olar. Bu faktdır. Mən bunu görürəm, hamı görür. Azərbaycan heç bir halda etnik təmizləmə aparmır. O ki, qaldı Qarabağ ermənilərinin köç prosesinə İşxan Verdiyan onların könüllü şəkildə Ermənistana getdiyini bildirir. Ermənistan deyir ki, Qarabağı 100 min insan tərk edib. Tutaq ki, bu statistika doğrudur. Bu 100 min nəfərdən bir nəfər də olsun köç zamanı evində Azərbaycan əskərini gördüyünü deməyib. Azərbaycan əskəri ona yaxınlaşsın, gülləni başına dirəsin ki, evdən çıx. Belə bir şey olmayıb. Azərbaycan əskərləri ermənilərin üzünü belə görməyiblər. Orada baş verənlərin hamısı ermənilərin nəzarət altında olub. Əgər etnik təmizləmə aparılıbsa, bu ermənilər tərəfindən həyata keçirilib. Göründüyü kimi hər şey tək etiraflarla deyil, faktlarla da ortadadır. Necə deyərlər, görünən kəndə bələdçi lazım deyil. Azərbaycan suverenliyinin bərpası adına həyata keçirdiyi lokal antiterror tədbirləri zamanı öz konstitusiyası, beynəlxalq hüququn norma və prinsipləri çərçivəsində hərəkət edib. Nərmin Kərimli, Əman Mirzayi, İTV Xəbər.